Əziz Şuşa sən azatsan Əziz Şuşa biz qayıdmışıq Əziz Şuşa biz səni dirçəldəcəyik Şuşanın dağları deyilməlay Şuşa təkçi Şuşalılar üçün yox Bütün Azərbaycanlılar üçün, vətənnini, millətini sevən hər bir vətəndaşımız üçün əziz bir şəhərdir. Əbəs yerə deyil ki, Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı, xarı bülbül Qarabağın azadlıq rəmzi oldu. Qarabağın dilbər güşəsi Şuşanın, Qafqazın musiqi beşiği adlandırılması da məhz bu tarixin xalqımıza bəxş etdiyi tarixi şəxsiyyətlərlə bağlıdır. Elə bu səbəbdən də Şuşa Azərbaycan muğamının beşi hesab edilir. Şuşa həm də Şərq ölkələrinin mədəniyyət mərkəzlərindən olan milli memarlıq üslubu ilə seçilən bir şəhərdir. Şəhər həmçinin şərqlilərə məxsus arxitekturası ilə də fərqlənir. Bir sözlə, Azərbaycanın alınmaz qalası, mədəniyyət məbədi olan bu qədim şəhər özü boyda tarix abidəsidir. Mən şuşalıyam deyəndə demirəm, Şuşa cənnətdir. Yəni deyirlər ki, kimsə o cənnətə gedəcək, cənnətə gedəcək. Yəni bu gün Şuşaya cənnət kimi mən baxıram. Şuşanın alınmasını eşidəndə inanın necə qışqırdım sözümlə onlar. Nəvələrim burduydun, nə təl qaçaqaça qaça gəldilərsə babanolub, babanolub. Amma heç cavab verə bilmədim, gözlərindən yaş axdı. Şuşa mənim e, həyatımdır, anamdır, gözümdür, iş gözümün işığıdır, gözümün didəsidir, görən, vuran ürəyimdir. 30 ilə yaxındı, Şuşa həsrəti ilə yaşayan Müzəffər Babayev vətəndən ayrı qaldığı bu illər ərzində ona şeir yazmaqla təsəlli tapdığını deyir. Müzəffər Babayev vətənnini, onun hər qarış torpağını, daşını nəyin ki canından artıq sevir, hətta vətən yolunda canını belə fəda etməyə hazırdı. Qalbımı yandırır ayrılıq dağım. Yadımdan çıxmayır Sabulağı. Deyirəm, caş bu gün, bu axşam çağı Yığıb ətrafıma dostları, yarı getmək istəyirəm. Şəhər sərin Şuşanın işğaldan azad edilməsi Vətən müharibəsinin sonrakı gedişinə həllici təsir göstərdi. Azərbaycan prezidenti Silahlı qüvvələrin müzəffər ali başkomandanı İlham Əliyevin rəhbərliyi ilə rəşadatlı ordumuz Azərbaycanın tarixi, mədəni və strateji əhəmiyyətə malik Qarabağın baş tacı olan Şuşa şəhərini işğalçılardan azad etdi. Bu 44 gün daxilində aparılan uğurlu əks hücum əməliyyatlarının sırasında ən mühüm tarixi hadisə və böyük hərəkət bir qələbə oldu. Əcdadlarımızdan bizə miras qalan əziz, müqəddəs və qədim Şuşa şəhəri 28 ildən sonra azad edildi. Həmin gün zəfər günü kimi tariximizə yazıldı.